Lale xanım hər işdə ənənələrə fikir verir. O pul məsələsində də öz bildiyindən dönmür. Bəli, o pulunu yastıq altında saxlamağı daha üstün tutur. Dediyinə görə belə olanda canı daha rahat olur. Yığım etmək asanlaşır. Bu isə Ləman xanımdır. Ləman xanım ənənələrə hörmət eləsə də, pulunu necə güvəndə saxlamağı, üstəlik artırmağı çox yaxşı bilir. O illərdir ki, əmək haqqının bir hissəsini həyatın yaşam sığortasına yatırır. Həm yığımları dövlət dəstəyi ilə artır, həm də özünü və ailəsini təminat altına alır. Güvənli gələcək üçün bugündən həyatın yaşam sığortasına yatırım edin ki, vaxt sizə işləsin. Həyat sığorta ilə rahat.